Salam alaikum. Bu günləri Passage 3, 3-cü mətni oxuyaq. Some people said that the American city Detroit would like Paris. Bəzi insanlar deyirdilər ki, Amerikan şəhəri olan Detroit Parisə bənzər. It had a big river, beautiful white streets and important buildings. Onun böyük bir çayı, gözəl enli küçələri və mühüm binalar, əhəmiyyətli binalar var. Then in the 20th century it was called Motor City because of the number of car factories. Sonra 20-ci əsrdə o motor şəhər, yəni mühərrik şəhəri adlandırıldı. Yəni orada olan bir çox maşın fabriklərinin sayına görə belə adlandırıldı. Workers in the car factories had good jobs and they earned good money. Maşın fabriklərindəki fəhlələrin yaxşı işləri var idi və onlar yaxşı pul qazanırdılar. Onlar deyəndə, yəni fəhlələr nəzərdə tutuldu burada. It wasn't unusual to own a home, a boat and even a holiday home. Bir evə, bir qayığa, hətta bir bağ evinə sahib olmaq qeyri-adi bir şey değildi. But at the beginning of the 21st century, Detroit became America's first big city. Amma 21-ci əsrin başlanğıcında Detroit Amerikanın ən kasıb böyük bir şəhər oldu. In a period of 50 years, more than half of the people left Detroit. 50 il müddətində insanların yarısından çoxu Detroiti tərk etdi. Houses and buildings were empty. Evlər və binalar boş idi. Poverty and crime increased. Kasıblıq və cinayət artırdı. The city's population fell for several reasons. Şəhərin əhalisi bir neçə səbəbdən azaldı. One reason was terrible riots in 1967. Onlardan bir səbəbi dəhşətli qiyamlar idi, 67-ci ildə olan qiyamlar idi. A lot of people were scared of coming to the city. Çox insan şəhərə gəlməkdən qorxurdu. Also the big car companies like General Motors and Chrysler had huge problems. Hətta böyük maşın şirkətləri, General Motors və Chrysler kimi maşın şirkətlərində böyük problemləri var idi. And in 2008, the world financial crisis had a big effect on many cities, especially Detroit. Və 2008-ci ildə dünya maliyyə böhranı bir çox şəhərlərdə, xüsusilə də Detroitə böyük təsir etdi. In 2013, the city of Detroit was the biggest bankrupt city in the American history. 2013-cü ildə Detroit şəhəri Amerikan tarixində ən böyük bankrot olmuş da, yəni süquta uğramış, iflasa uğramış bir şəhər idi. Then, let's check the questions. Passage is mainly about, mətn əsasən bu haqdadır. Car factories in America, Amerikada fabriklər. Then, the world financial crisis, dünyanın maliyyə böhranları. C variantında deyir, White Streets of Paris, Parisin enli küçələri. D variantında, the capital of France, Fransanın paytaxtı. Y-də isə Motor City of America, Amerikanın mühərrik şəhəri, yəni motor şəhəri. Y variantıdır burada düzgün cavab. The second, the underlined pronoun they refers to, altına xətt çəkimiz they sözü buna aiddir. Burada bayaqlar oxuyanda dedim ki, workers in the car factories had good jobs and they earned good money. Fəhlələr, maşın fabrikində olan fəhlələr yaxşı işləri vardı və onlar yaxşı pul qazanırdılar. Onlar deyərkən, yəni fəhlələr nəzərdə tutulur. Workers, D variantı. Then, which information isn't given in the passage? Mətndə hansı məlumat verilməmişdir? The name of the river in Detroit, Detroitdə olan çayın adı bu verilməmişdir. Bir. The reasons of riots in Detroit, Detroitdəki üsyanların səbəbləri bu da verilməmişdir. 3-də, the year of the riot in Detroit, Detroit olan üsyanın ili verilmişdir in 1967, 1967-ci ildə. And the names of the car factories in Detroit, Detroitdə olan maşın fabrikləri, yəni maşın şirkətlərinin adları orada da verilibdir. General Motors and Chrysler, bu verilib. Deməli, 1-lə 2 yoxdur, A variantı. Then, which word from the passage had the meaning a period of 100 years? 100 il müddəti. Bu nədir? Bilirik ki, century, B variantı. Then, as a result of riots, huge problems in the big car companies and the world financial crisis, the city of Detroit. Deməli, üsyanların nəticəsində böyük şəhər maşın şirkətlərindəki böyük problemlər və dünya maliyyə böhranları, bütün bunlar Detroit şəhərinin neynədir? Onun ardını biz tapmalıyıq. Ardı orada verilmişdi ki,
axırda baxın var. Was the biggest bankrupt city in the American history. Amerikan tarixində iflasa uğramış ən böyük şəhər oldu. Həmin cümlə tamamlayıb baxın o axırda gəlirdi. The world financial crisis and the big effects on many cities, especially Detroit və onun ardından birləşdirib onu yaza bilərik. Was the biggest bankrupt city in the American history. And then, which word from the passage has the closest meaning with the word to grow? To grow sözünə uyğun ən yaxın məna orada var idi. To grow, böyümək, artmaq, çoxalmaq. Bunun da sinonimi increase verə bilərik. Var idi orada increase. Hansı cümlədə olmuşdu? Poverty and crime increase. Baxın, poverty and crime increased. Increased orada artmaq. And then, why was the city Detroit called Motor City in the 20th century? Nəyə görə 20-ci əsrdə Detroit şəhəri motor şəhəri adlandırıldı? Nəyə görə? O da var idi orada. Because of the 20th century it was called Motor City because of the number of car factories there. Orada olan maşın fabriklərinə, şirkətlərinə görə belə adlandırıldı. Bunu because-dan sonranı yaza bilərik. Then, write one adjective from the passage describing Detroit at the beginning of the 21st century. 21-ci əsrin başlanğıcında Detroit'i təyin edən bir dənə sifət. Ona da baxacaq Detroit 21-ci əsrə. At the beginning of 21st century, Detroit became America's poorest big city. Yəni poorest də yaza bilərsiniz, big də yaza bilərsiniz. Səhv hesab edilməz. Yəni birini də ancaq birini yazmalısınız. Belə. Passage 3. And then passage 4. Nowadays there are some serious environmental problems. Bu günləri, yəni müasir dövrdə bir neçə ciddi ətraf mühit problemləri var. They are air pollution, water pollution, destruction of nature. Onlar hava çirklənməsi, su çirklənməsi və təbiətin məhv olunmasıdır. Animals, birds and all wildlife are in danger. Heyvanlar, quşlar və bütün yabani həyat təhlükə içindədir. Most people use cars today. Əksəriyyət insanlar bu günləri maşınlardan istifadə edirlər. So there are a lot of traffic jams in cities and cars send much smoke into the air. Beləliklə, çoxlu nəqliyyat tıxacları olur şəhərlərdə və maşınlar havaya çoxlu tüstü buraxırlar. Some people cut trees and build new houses, plants to make money. Bəzi insanlar ağacları kəsirlər, yeni evlər tikmək üçün, yaxud da pul qazanmaq üçün zavodlar, fabriklər tikirlər. Factories send a lot of smoke into air. Fabriklər havaya çoxlu tüstü buraxırlar. The markets throw litter in the street, in plastic bags. Marketlər küçələrə plastik çantalarda zibillər tulluyurlar. But they must put paper, cans, bottles and glasses into special containers. Amma onları yəni kağızı, dəmir qabları, butulkaları, yəni şüşələri hamısını xüsusi konteynerlərə qoymalıdırlar. All litter makes carbon gas and pollute air. Bütün zibil karbon qazı əmələ gətirir və havanı çirkləndirir. It makes people sick və o insanları xəstələndirir, xəstə eləyir. Many villagers cut trees in the forest and make fireplaces for heating homes. Çoxlu kəndlilər meşələrdə ağaclar kəsirlər və evlərini isitmək üçün buxarı belə deyək də sobalar düzəldirlər. This is why many animals can't find food and leave their homes. Və bu da ona görədir ki, çoxlu heyvanlar ərzaq yemək tapa bilmirlər və evlərini tərk edirlər. Now they are disappearing. İndi onlar itirlər. Onlar deyəndə baxın əvvəlki cümlədə nədən danışdı? Heyvanlardan danışdı. Deməli heyvanlar itir. Yoxa çıxır. They should find solutions to all these problems. Biz gərək bu problemlərin həllərini tapaq. Then, the passage is mainly about, mətn əsasən bu haqdadır. Solution of problems, problemlərin həlləri, taking care of animals, heyvanların qayğısından qalınması, making special containers, xüsusi konteynerlər düzəldilməsi, ways of heating homes, evlərin isidilməsi, destruction of nature, təbiətin məhv olunması. Y variant, təbiətin məhv olunması. The underlined pronoun they refers to, altına xətt çəkimiz they sözü aiddir. Bayaqlar dedim ki, ondan əvvəlki cümləyə baxırıq, gördük ki, this is why many animals can't find food and leave their homes. Evlərini tərk edirlər heyvanlar, yuvalarını tərk edirlər. Ona görə burada they sözü animals aiddir, heyvanlara aiddir. Then, which information isn't given in the passage, mətndə hansı məlumat verilməyib? Which markets throw litter in the streets? Hansı marketlər zibilləri küçəyə atırlar? Yəni marketlərin adlarını demədi. Düz dedim market, amma hansı market olduğunu demədi. How to prevent traffic jams? Nəqliyyat tıxaclarının qarşısını necə almalı?
Bu haqda da demədi. Elə 1 ilə 2-dir. 3-də how villagers destroy forest. Kəndlilər meşəni necə məhv edirlər? Orada dedi ki, many villagers cut trees in the forest and make fireplace for heating homes. Ağacları kəsirlər və evlərini isidirlər. Onu dedi orada. And then how factories and cars pollute air. Fabriklər və maşınlar havanı necə çirkləndirirlər? Orada dedi ki, factories send a lot of smoke into air. Havaya çoxlu tüstü buraxmaqla havanı çirkləndirirlər. Deməli, olmayan cavab 1 ilə 2-dir C variantı. Then, which word from the passage had the meaning to make dirty? To make dirty çirkləndirmək deməkdir. Bilirik ki, çirkləndirmək təbii ki, pollute'dur. B variantıdır. Then, the animals in the forest leave their homes as. Meşədəki heyvanlar evlərini tərk edirlər. Nəyə görə? Dedik ki, orada kəndlər ağaclarını kəsirlər və heyvanlar da yaşamağa özlərinə yemək tapa bilmirlər. Var idi o cümlə. Deməli, gəldik, baxdıq. Many villagers cut the trees və yaxud da burada yaza bilərik ki, that's why the animals can't find food and leave their home. They can't find food and leave their home. Yemək tapa bilmirlər və evlərini tərk edirlər. Then, which word from the passage has the closest meaning with the word garbage? Garbage sözü, garbage də bilirik ki, zibil deməkdir. Garbage sözünə olan sinonim, litter da var bilirik, trash da var. Burada isə nə var idi? Trash yoxdur, amma litter var. Litterini götürə bilərik. Litter, zibil. Markets through litter. Zibil onun sinonimidir garbage-in. Then, how does the polluted air affect people? Çirkli hava insanlara necə təsir edir? Yaza bilərik ki, bax orada əvvəl yazılıbdır, itirən əvəz ediblər də. Pollute air, havanı çirkləndir. Ondan sonra görürsünüz yazıb ki, it makes people sick və o insanları xəstələndir. It deyəndə nəyi nəzərə tutdu? Çirkli havanı. Polluted air makes people sick. Belə deyə bilər. İnsanları xəstələndirir. Then, write one adjective from the passage describing environmental problems. Ətraf mühit problemlərini təsvir edən bir dənə sifət. Ətraf mühit problemləri sözünü axtarırıq. Environmental problems. Onun qarşısında görür nə yazıb? Serious. Deməli, serious onu əvəz edən bir dənə sifətdir. Mənə gəldi ki, aydın oldu. İnşallah görüşərik. Sağ olun, Allaha əmanət olun.